Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar jurnalist Tamilla Haşimova vəfat edib. Biri az xəbər verir ki, bu barədə Mədəniyyət Nazirliyindən məlumat verilib. Tamilla Haşimova uzun sürən xəstəlikdən sonra Rusiyanın paytaxtı Moskva şəhərində dünyasını dəyişib. Mərhum ötən gün torpağa tapşırılıb. Qeyd edək ki, Tamilla Haşimova uzun illər Azərbaycan Dövlət Televiziyasında müxtəlif vəzifələrdə çalışıb, rus dilində verilişlər hazırlayan Dostluq baş redaksiyasına rəhbərlik edib. 2002-ci ildə isə prezident təqaüdünə layiq görülüb, Allah rəhmət eləsin, yeri cənnət olsun, amin, amin.